günün xəbərləri. Müdafiə Komitəsi Cabbar Savanlının həbsini siyasi sifariş sayır. Qural qəzetinin apellyasiya şikayəti təmin edilmədi. Litva Qarabağ münaqişəsinin ölkələrin ərazi bütövlüyü çərçivəsində həllinin tərəfdarıdır. Azərbaycanda yay vaxtına kesin ləğvi tələb edilir. Fevralın 10-da İnsan Hüquqları Evində Sumqayıt polis tərəfindən narkotik ittihamı ilə şəhərlənərək həbsə alınan AKCP-nin gənc fəalı Cabbar Savanlının Hüquqları Müdafiə Komitəsi dərin masa keçirib. Tədbirə qatılan siyasi partiya, media və vətəndaş cəmiyyətinin üstünlər nümayəndələri Cabbarın anası və dayısı çıxışlarında bu ittihamı qərəzli, cəmiyyətdəki ayrı seçki nəticəsi kimi dəyərləndiriblər. Eyni zamanda bu həbsin həm də siyasi sifariş olması mövqeyi ifadə edilib. Həbsin motivlərinə toxunan jurnalist Şahbərə Çobanoğluna görə, rəsmi Bakı Misirdə, Tunisdə baş verən inqilabı hasilədən ciddi narahat olub. Buna görə də ölkədə istənilən siyasi fəallığı hakimiyyətə qorxu sayaraq cəzalandırmaq yolu tutub. İş o yerə çatıb ki, ölkədə hər hansı qazet və internet səhvləndə mitinq adı çəkilən kimi hakimiyyət müxalifət qüvvələrinin təzyiqlərə başlayıb. Jurnalist bu həbsdən sonra gənclərə bölgələrdə AKCP fəallarına qarşı siyasi təqiblərin başlandığı nəzərə çatdırıb. Savanlının vəkili Asəbəli Mustafayev Cabbar Savanlının həbsi zamanı hüquqi prosedurların pozulmasına toxunub. Belə ki, həbs edilən Savanlının vəkillə təmin edilməməsi, hüquqlarının izah olunmaması, özünə qarşı ifadə alınması hüquqi pozuntular kimi dəyərləndirilib. Savanlı polis də yanına gələn Sumqayıt şəhər prokurorunun müavinə də həbsinin siyasi motivli olduğunu deyib. Buna qədər isə polis həbsdən bir gün öncə Savanlının yaşadığı mənzilə gəlib, onun bu mənzilə yaşayıb-yaşamamasını dəqiqləşdirmək üçün siyahıya alma aparıb. Bu məsələ ilə bağlı vəkil Sumqayıt polis rəhbərinə qarşı məhkəmə iddiası qaldırıb və fevralın 14-də bu işə baxılması gözlənilir. Cabbar Savanlının narkotikadan istifadə edib etməməsi də hələ müəyyən olmayıb. Bu adam narkotikadan istifadə edib etmir, bu məlum deyil. Amma insan etmədiyi cinayətə görə həbsdədir, bu faktdır, deyə vəkil həbsə münasibət ifadə edib. Bu həbsin şəhər böhtan olması aydındır. Bunu bütün dünyaya çatdıraraq bu adamları ifşa edəcəyik. Bu barədə artıq beynəlxalq qurumlar məlumatlandırılıb, deyə AKCP Gənclər Komitəsinin sədri Əbülfəz Qurbanlı bildirib. Eyni zamanda tədbirdə gənclər hakimiyyətə körə gənclik yetişdirmək siyasəti nəticəsiz qalacağı mesajı verib. Hüquq müdafiəsi Səidə Qocamanlı, Savanlının müdafiəsi ilə bağlı ambusman aparatının bir sıra deputatlara məlumatlandırdıqlarını deyib. Fevralın 9-u və 10-da ambusman aparatının əməkdaşları Şuvalan təhsilxanasına saxlanan Savanlı ilə görüşüb və gəncin həbsin azad olması üçün çalışdıqlarını bildirib. Bundan əlavə Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Thomas Hammerbeck də bu həbsə bağlı məlumatlandırılıb. AKCP sədri Əli Kərimli də həbsin siyasi sifarişli olduğunu deyib. Onun fikrincə Savanlının həbsi, Sabirabadda AKCP-nin üzvlərinin saxlanılması, Sumqayıtda gənc fəal Elçin Həsənov polisə çağırılması bir zəncirin həlqələridir. Latinin sədri Emin Hüseynov bu ittihamın tamamilə saxta və böhtan xarakteri olduğunu bildirdi. Onun sözlərinə görə, əslində narkotik biznesi hüquq mühafizə orqanları, xüsusən gömrük orqanları tərəfindən himayə edilir. Hüseynov bu yaxınlarda gömrük əməkdaşları tərəfindən saxlandığını və bu proses zamanı gömrük keçiş məntəqələrində su baxış avadanlıqları olmasına baxmayaraq onlardan istifadə edilmədiyini bildirdi. Tədbirin sonunda Müdafiə Komitəsinin bəyanatı açıqlanıb. Həmin sənəddə müəlliflər hakimiyyəti repressiyalarda ittiham edir, həbsdə olan siyasi və ictimai fəallar Cabbar Savanlının, Ruslan Bəşirlinin, Emrullah Fətullayevin həbsdən azad olmalarını tələb edirlər. Hazırda Şuvalan İstintaq Təhsilxanasında saxlanılan Cabbar Cinayət Məcəlləsinin 234.1 maddəsi ilə ittiham olunur. Həbs olunan zaman baş verən hüquq pozuntuları, Cabbarın vəkillə təmin olunmasına göstərilən manelər, ona edilən fiziki və mənəvi təzyiqlər ittihamın qorunma olduğunu göstərir. Bizlər Cabbara qarşı yönələn ittihamları tamamilə qorunma hesab edərək bildiririk ki, bu avtoritar Əliyevçi hakimiyyətin vətənpərvər, ehtirasçı gəncliyə qarşı hərəkətlərindən başqa bir şey deyildir. Bu həbs siyasi motivlərə görə baş verib, məqsəd fərqli düşüncə sahiblərinin gözünü qorxutmaq, ölkədə kölə susqunluğu yaratmaqdır. Müdafiə Komitəsi və vətəndaş cəmiyyəti fəalları hakimiyyəti siyasi motivli təqib təzyiqlərə dayandırmağa, qondarma ittihamlar məhbəsdə saxlanılan Cabbar Savanlını, Ruslan Bəşirlini və Eynullah Fətullayevi dərhal azad etməyə, insanların fərqli fikrinə dözümlə yanaşmağı tələb edir. Fevralın 10-da Bakı Apellyasiya Məhkəməsində hakim Həsən Əhmədovun sədrliyi ilə Nəriman İbrahim Məhkəməsinin yanvarın 17-də çıxarılan qərarından verilən apellyasiya şikayətindən keçirilən məhkəmə prosesində hakim Nəriman İbrahim Məhkəməsinin qərarının qüvvədə saxlanması barədə qərarı elan etdi. Prosesdən sonra əvvəl Zeynalov vəkili Elçin Sadıqov obyektiv tibbiyə hakimin bu qərarın ədalətsiz olduğunu və verilmiş qərardan yuxarı instansiya məhkəmələrinə müraciət edəcəklərini bildirdilər.
Hatırladık ki, Azərbaycan Respublikası Prezidentinin İşlər İdarəsinin Azərbaycan Nəşriyyatının baş direktoru Ağabey Əsgərov 28 avqust 2007-ci tarixdə Xural qəzetinin baş redaktoru Əvəz Zeynallıya və qəzetin yazarı Kamal Hüseynə qarşı şərəfin ləyaqətinin işgüzar nüfusu müdafiəsi və vurulan mənəvi ziyan ödənilməsi dair iddia qaldırıb. İddiaya səbəb Xural qəzetinin 24-30 iyun 2007-ci tarixli Nəşriyyat Qızıl Kəsir, 29 iyul 4 avqust 2007-ci tarixli Azərbaycan Mətbuatının Ölüm Yeri və 19-25 avqust 2007-ci tarixli Azərbaycan Nəşriyyatı Yox, Azərbaycan Fabrika adlı məqalələr səbəb olub. Məqalələrdə nəşriyyatın baş direktorunun fəaliyyətində yol verdiyi qanun pozuntuları əks olunub. İddiada qəzetin üzr istəyərək təqzif verməsi, 250 min manat məbləğində təzminat ödəməsi və cavabdehlərin cinayət məcəlləsinin 147 böhtan və 148 təhqir maddələri cinayət məcəlləsinə cəlb edilməsi xahiş olunur. Nərimanov rayon məhkəməsi bu iddianı qismən təmin edərək qəzetin təqzif verməsi və dəymiş mənəvi ziyana görə 1000 manat təzminat ödənilməsi haqqında qərar vermişdi. Hazırki iddia isə məhkəmə qərarının icra edilməsinin təmin edilməsi ilə bağlı qərarından verilmiş apellyasiya şikayəti üzrə çıxarılıb. Litvanın Azərbaycanla iqtisadi və siyasi əlaqələri daha da sıx olacaq. Bunu Azərbaycana səfərinin yekunları barədə fevralın 10-da keçirdiyi mətbuat konfransında Litva Seyminin spikeri İrana Dayakotina bildirib. O qeyd edib ki, səfər çərçivəsində əsas diqqət iqtisadiyyatla bağlı məsələlərə yönəldirib. O, Litvanın 40 nəfər, Azərbaycan isə 100 nəfər sahibkarının iştirakı ilə Bakıda keçirilən biznes forumunun əhəmiyyətindən danışıb. Forumun nəticələrinə görə informasiya texniki və elmi sahədə 3 saziş, habilə hər iki ölkənin sahibkarlar konfederasiyaları arasında saziş imzalanıb. Növbəti biznes forum isə Litvada keçiriləcək. Daha bir müzakirə mövzusu nəqliyyat, daha dəqiq isə Litvadan Ukraynaya qədər uzanacaq Viking Yük layihəsi olub. Lakin Azərbaycana qədər də uzadıla və Tradeka ilə birləşdirilə bilər, deyə İrina Diakotina bildirib. Litvanın ATƏT-də sədrliyinə gəlincə, o bildirib ki, rəsmi Vilnius Qarabağ münaqişəsinin Azərbaycan ərazi bütövlüyünə hörmət çərçivəsində sülh yolu ilə həlli üçün əlindən gələni edəcək. Spikerin sözlərinə görə Seymdə münaqişənin sülh yolu ilə həlli ilə bağlı qətnamə hazırlanır. Qətnaməni artıq 50 deputat imzalayıb. Litva həm də münaqişənin hərbi qüvvə tətbiq edilmədən həllinin tərəfdarıdır, deyə spiker qeyd edib. Uşaq hüquqlarının müdafiə liqasının rəhbəri Yusif Bəkirov fevralın 10-da reportyorların azadlıq və təhlükəsizlik institutu mətbuat mərkəzində yay vaxtına keçdiyin fəsadları və problemin həlli üçün hüquq müstəvisində apardığı mübarizə ilə bağlı mətbuat konfransı keçirdi. Onun sözlərinə görə Azərbaycanda yay vaxtına keçid 1995-ci ilə tətbiq edilir. Amma Nazirlər Kabineti bu qərarı indiyə kimi əsaslandırmayıb. Yalnız söz olaraq bu keçidin enerji daşıyıcısına qənaət etməyə, günəş işığından maksimum istifadə yardım edəcəyini bildirib. Amma sorğulara baxmayaraq, indiyə kimi yay vaxtına keçidə bağlı nə qədər ölçüdə qənaət edilməsi ilə bağlı nə Statistika Komitəsi, nə Azər Enerji, nə də Azərqaz hər hansı rəqəmlər açıqlamayıb, deyə qeyd edən Bəkirov, habelə bildirdi ki, əgər qənaət varsa belə, enerji ölçüsünə qənaət insan həyatının üstün deyil. Amma Səhiyyə Nazirliyi bu keçidin bütünlükdə canlıların orqanizm və mənfi təsir barədə mövqeyini bildirib. Bu keçidi xronoloji xəstələrə, hamilə qadınlara, körpə və yaşlılara mənfi təsir etməsi barədə faktlar var. Belə ki, bu mənfiliklər nəticəsi olaraq Gürcüstan Orta Asiya Respublikaları yay vaxtına keçidi ləğv edib. Rusiya Federasiyası Prezidenti isə bu ildən Rusiyada yay vaxtına keçidi ləğv barədə sərəncam imzalayıb. Bundan irəli gələn Liqa 2010-cu il mayında Konstitusiya Məhkəməsinin insan hüquqlarını pozduğu üçün yay vaxtına keçidi ləğvi ilə bağlı müraciət edib. Yalnız həmin ilin dekabrında qərarcad ala bilib. Həmin qərarcadda ictimai qurumun iddiası rədd edilib. Bundan irəli gələn Liqa artıq bu qərardan Avropa Məhkəməsinə şikayət hazırlandığını bildirib.